Salam YouTube, Qafon Online. Keçən həftə texno aləm xəbərlərlə zəngin olmasa da, Qafon siz üçün gözəl xəbərlər toplayıb. Çay, kofe hazırdırsa, mən başladım. Meta aləm, mən düşünürəm ki, bu sözü sizin aranızda eşitməyən yoxdur. Meta aləmi daha çox PR edən isə Mark Zuckerberg'dir. Əbəs yerə Mark öz şirkətini Meta adlandırmayıb ki, yəqin Mark yuxusunda da bütün dünya əhalisinin Meta aləmdə yaşadığını görür. Bunun keçidinin sürətli olması üçün daha güclü VR şlemlərin olması lazımdır. İnternetdə Meta şirkətinin Project Cambria VR şlemlərinin infosu yayılıb. İstehsalçı bu şlemi üz üçün notebook adlandırır. Deyilənlərə görə bu şlem gələcəkdə adi kompüterləri əvəz edəcək. Bu şlemin əsas xüsusiyyətləri isə sahibinin üz-göz emosiyalarını skan edilməsi imkanıdır. Oyun və tətbiqlərdə avatarınızda sizin baxış və üz mimikanız müəyyən olunaraq göstəriləcək. Gələcəkdə ofis işləri evə köçürülə bilər. Çünki bütün iş prosesi virtual aləmdə baş verəcək. Alimlər meta aləmi maksimal real aləmi oxşar etməyi düşünür. İndi meta aləmin işləməsi o qədər də yaxşı deyil. Amma telefonlar da keçmişdə ancaq zəng etmək üçün idi. Bunu unutmamısınız ki, indi isə telefonlar demək olar ki, bütün informasiya və əlaqə vasitələrini əvəz edib. 2030-cu ildə bizim hər birimiz meta aləmdə olacaq. Bəlkə olacaq. Siz nə düşünürsünüz? Hə? Bu barədə komentlərdə yazırsınız. Hamı demək olar ki, Qualcomm prosesoruna öyrəşib. Qualcomm'da prosesorun qızma problemini smartfon istehsalçılarının boynuna qoyur. Yəni ki, buyur bu qaynar təndiri özün soyud. Qızma probleminin 888-ci əcdahadan başlandığını siz də bilirsiniz. 8 Gen 1 isə heç nəyi dəyişə bilmədi. Bəs nə etməli? Burada iki variant var. 1. MediaTek'dan olan prosesorlara keçmək. 2. Snapdragon 8 Gen 1 Plus prosesorunu gözləmək. Biz hamımız bilirik ki, heç də həmişə plus adı, plus sözü nə isə inkişafı, nə isə irəli getməsi demək deyil. Amma deyəsən, bu dəfə yox. Hindistanlı texniklər yeni prosesoru testdən keçirirlər. Onların sözlərinə görə prosesorun gücünün artması ilə yanaşı, qızma problemi də aradan qaldırılıb. Yeni prosesor həm də daha enerji effektiv olub. Bunun əsas səbəblərindən biri də 8 Gen 1 Plus prosesorunun TSMC Conneer-ində istehsal olunmasıdır. Bildiyiniz kimi 8 Gen 1 Samsung'da istehsal olunurdu. Nə bilim, bu mənə yenə də təəccüblü gəlir. Yenə burada iki versiya var. Birinci versiya Samsung bilərəkdən və yaxud bilməyərəkdən 8 Gen 1 prosesorunun imkanlarını məhdudlaşdırıb. İki, bu yenə də yeni prosesorun reytinginin qaldırılması məqsədi ilə marketoloq ideyasıdır. Samsung digər şirkətlərdən fərqlənməyə hər zaman çalışıb. 200 megapiksellik kamera bunun bariz nümunəsidir. Bu kameraların ilk versiyası keçən il təqdim olunub. Amma bu matrisalı smartfonlar indiyənə kimi bazara təqdim olunmayıb. Bu sensorun dırnaqarası çox məşhurluğundan irəli gəlir. Amma Samsung bununla dayanmayaraq 200 megapiksellik kameranın yeni nəsli üzərində çalışır. Belə sensorların heç kimə lazım olmadığını bir nəfər heç olmasa Samsung'a bəlkə desin. Adi istifadəçilərə mən düşünürəm ki, belə sensorlar lazım deyil. Siz deyin, 200 megapiksellik sensor sizə lazımdır ya yox? Fikirlərinizi kommentdə gözləyirəm. Samsung mobil qadjetlər üçün yeni UFS 4.0 daimi yaddaşını 1-2 gün öncə təqdim etdi. Belə bir yaddaş əsasən smartfonlarda istifadə olunacaq. Yeni yaddaş smartfonun enerji effektivliyini artıraraq sürətini artıracaq. Texniki xüsusiyyətləri gözünüzün qabağındadır. Kağız üzərində UFS 3.1-ə dəyərli əvəzləyicidir. Görəsən, adi istifadəçilər bu fərqləri görə biləcək ya yox? Ola bilsin ki, güclü prosesor tandemində yeni smartfonlar deyildiyi kimi olsun. Samsung S23, Xiaomi 13 smartfonların istehsalından sonra biz bu suallara cavab tapa biləcəyik. Çünki ilk olaraq belə bir yaddaşla həmin smartfonlar təmin olunacaq. Yeni Snapdragon prosesorlarına demək olar ki, bütün smartfon istehsalçıları keçməyi düşünür. Çünki
əvvəlki Snapdragonlar yumuşaq desək uğurlu alınmayıb. Yeni prosesorlarda çalışan ilk smartfonlar arasında OnePlus 10 Ultra olacaq. Pro ile tanış olduğumuzdan bu smartfona o kadar da uğurlu demek olmaz. Ultra'da prosesorlardan başka kameralarda da değişiklikler olacak. Esas periskop modulunun getirilmesi nəzərdə tutulur. Bir de 150 wattlık cel zaryatkan olmasını insiderler deyir. Təqdimatın yayın birinci yarısında geçirilmesi nəzərdə tutulur. Ultra ile yanaşı OnePlus 10 smartfonunda təqdim olunacak. Eyni vaxtda Nord 2 smartfonlarının daha təkmil versiyası təqdim olunacak. Smartfon artık sertifikasiyadan geçib. Yeni OnePlus Nord 2T MediaTek'dan olan prosesordan başka heç nə ilə fərqlənməyəcək. Tipik, kiçik flagman. İndi isə Nothing şirkətinin ilk smartfonlarından xəbər verim. Bu OnePlus şirkətinin yaradıcılarından biri olan Carl Payne sənət əsəridir. Smartfon bazarda təklif olunanlardan fərqli olacaq. İnternette yayılmış infolara görə smartfonun texniki xarakteristikası belə olacaq. Bunun tipik saf flagman olmasını herkes düşünə bilər. Ekran diagonalına, naqilsiz zaryatkan olmasına və akkumulyator tutumuna nəzər yetirin. İstifadəçilər üçün maksimal komplektasiyalı kompakt smartfon olması nəzərdə tutulur. Nə bilim, düşünürəm ki, Carl Pay yeniliyi ilə bazarı sirkələyə bildi. İnternetdə iPhone 14-lərin gecikməsi barəsində informasiyalar yayılıb. Çində olan yeni pandemiya bunun əsas səbəbidir. Ayçin, sən aton görü. Pandemiya söhbətini yığışdır. Biz zorla canımızı maskalardan qurtarmışıq. Tim Cook'u bu çox gecikdirə bilməz. Amma az da olsa gecikmələr olacaq. Təqdimatda iPhone 14 göstəriləcək. Ola bilsin ki, satışına biraz geç start verilsin. Təqdimatda iPhone'larla yanaşı yeni Apple Watch 8 göstəriləcək. Minchiko'nun verdiği xəbərə görə bu saat insan bədəninin hərarətini ölçə biləcək. Bu funksiya ağırlı saatlarda ən gözlənilənidir. Apple Watch SE'nin yeni versiyası da yaddan çıxmayacaq. Görünür SE versiyalı Apple saatları 2 ildən bir yenilənəcək. Amma qeyri-adi SE gözləməyə dəyməz. Əvvəlki versiya SE'lərdə olduğu kimi yeni prosesor, Always On və bir də ki ürək ritimlərini ölçən yeni sensor. Amma qiyməti $20 artacaq. Görəsən Xiaomi-də nələr baş verir? MIUI sistem interfeysinin kodları arasında yeni 8 Gen 1 Plus prosesorunu əldə edən smartfon modellərinin adları göstərilib. Bu adlar arasında Mix 5 nədənsə yoxdur. Xiaomi Qualcomm-un yeni prosesorlarını alan ən iri şirkət olacaq. Çünki bu ilin axırına kimi Xiaomi həmən yeni prosesorlarda 6 smartfon bazara təqdim etməyi düşünür. 6 smartfon. İndi daha dəqiq məlum oldu ki, Redmi Note 12 əvəzinə Note 11 Turbo modelləri olacaq. Qısa olaraq Redmi Note 11T. T seriyasında 2 smartfonun olması 100%-dir. Adi, 11T və 11T Pro. İnsiderlərin infolarına inansaq, bu smartfonlar cəlb zaryatkanın gücünə görə bir-birlərindən fərqlənəcək. 11T 67, 11T Pro 120 Watt. Akkumulyatorun tutumu da fərqli olacaq. 5000 və 4300 mAh. Bu smartfonların əsas fişkası isə prosesorlar olacaq. Bir çox insiderlər Dimensity 8000'ə üstünlük verir. Məncə bu Dimensity 1300 olacaq. Deyilənlərdən biri düz olsa belə bu super olacaq. Zənnimcə çox gözləməli olmayacaq. Çünki mayın ortalarında bu təqdimat baş verəcək. Redmi Note-lardan başqa Band 7 Fitness Tracker-ı da təqdim olunacaq. Artıq həmən bilərziyin istehsalına başlanılıb. Band 7 Fitness Tracker-ın texniki xarakteristikasını siz ekranda görürsünüz. Rəsmi olmayan məlumatlara görə Xiaomi bu təqdimatda ən ucuz planşet təqdim edəcək. Redmi Pad 5G. Amma yenə də deyirəm, bu təsdiqlənməmiş bir məlumatdır. Və salam, bugünlük bu qədər. Video xoşunuza gəldisə, like edirsiniz. Nə xoşunuza gəlmədisə, komentlərdə yazırsınız. Bilin ki, sizin komentləri həvəslə oxuyuram və elə həmin həvəslə də cavablandırıram. Sizin hər birinizi kanala abunə olmağa dəvət edirəm. Bir də bizim digər sosial şəbəkələrdə olan səhifələrimizə də qonaq olun. Bəlkə abunə oldunuz? YouTube-da olduğumuz üçün sizinlə sağollaşmıram.